Mən Samux rayonu Zazalı kəndinin sakin İbrahim Müşücavad oğlu. Şikayətim ondan ibarətdir ki, mənim torpağıma çıxarış almaz deyəndə mənə çıxarış vermədilər. Dedilər ki, torpağın üstü də düşür, kimin torpağını sasar, kimsə torpağından. Gözlədim ki, yəni araşdırma aparsınlar, o araşdırma aparmadılar, satdılar başqa adamlara. İndi mən 4 dəfə cənab prezidentdən sizə müraciət eləmişəm. Ağı Qocayev müraciət eləmişəm. Nizam Ümmədov gəlmiş, Gəncə Torpaq şöbəsinin müdürü gəlmişdi Samuğa. Ona da müraciət elədim. Dedi ki, kim birinci gəlsə torpağın adına aformulu. İndi başqa adama, mənim torpağımı başqa adama adına çıxarış veriblər. Nizami Məmmədov deyir ki, kim birinci gəlsə aformutu onun adına elirlər. Belə siyasət olar mı? Araşdırılmamış, eləməmiş. Torpaqlar kiməsə verilsin, başqa adamın torpağı üstə düşürsə də birindən imtina edib başqasına satsınlar. Bu, hası qanuna, hası qədən əsas durur. Mən cənab prezident sizə xahiş eləmişəm, 4 dəfə müraciət eləmişəm. İndi də efirdə müraciət eləm. Sizdən artıq da xahiş eləm, buna mənim məhkəmələrə göndərilir. O məhkəmə verir, bu şəhəmə, məndə imkan yoxdur, elə imkan yoxdur ki, mən məhkəmələrə sürünəm, elə vaxtım da yoxdur ki, mən məhkəmələrə sürünəm. Xahiş edirəm sizə mənim şikayətimə baxasınız. Torpağım mənim 1 hektar 20 sot, anamın, mənim, bacımın torpaqlarım, mənə qətəsin, mənə, başqa işlə məşğul ola bilmirəm mən. Heç arada işə götürmürlər. Biz nə edək, nə ilə məşğul olaq? Bizim də işimiz ancaq torpağın aləmizi geçindirməkdir. Sizdən artıq dərəcədə xahiş edirəm, cənab prezident. Mənim şikayətimə qulaq asasınız və mənim torpağımı bərpa eləməyə mənə kömək edəsiniz.